Yanvarın pensiya artımları bu tarixdə ödəniləcək. Mövcud qanunvericiliyə əsasən, pensiyalar hər il yanvar ayında əvvəlki ildən orta aylıq əmək haqqında artım faizinə uyğun olaraq indeksasiya olunaraq artırılır. Hələlik dəqiq artım faizi bəlli olmasa da, artımlar məhs bu aydan hesablanır. Belə ki, Dövlət Sosial Müdafiə Fondu 10.8% artım proqnozlaşdırır. Dövlət Statistika Komitəsi isə Dünən ötən ilin ik 11 ayında nominal orta aylıq əmək haqqının 11.2% artdığını bəyan edib. Mətbuat az xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov sosial şəbəkə hesabında yayyıb. O qeyd edib ki, artımlar yanvar ayından hesablandığı üçün artımların nə zaman ödəniləcəyi ilə bağlı suallar ünvanlanmaqdadır. Pensiya artımları Yanvarın 1-dən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Deməli, pensiyaçılar artımları gələn aydan etibarən alacaqlar. Amma yanvar ayı üçün hesablanmış artım da fevral ayının pensiya məbləğinə əlavə olunacaq. Qeyd edək ki, indeksləşdirilmə, yəni artımlar bütün növ əmək pensiyalarına şamil olunur. Əmək pensiyaları haqqında qanunun 4-cü maddəsinə əsasən əmək pensiyalarının 3 növü təsdiq olunub. Bunlar yaşa görə əmək pensiyası, əlilliyə görə əmək pensiyası və ailə başçısını itirməyə görə əmək pensiyasıdır. Deməli, vətəndaşlarımız növündən aslı olmayaraq əmək pensiyası alırsa, onun pensiya məbləğinə artım hesablanacaq deyə Bayramov əlavə edir.